Hər kəsə salam dostlar. Ümid edirəm bu videoya hər hansı bir məkandan deyil də məhz öz evinizdən oturub baxırsınız. Bugünkü mövzumuz son 3 ayda bütün dünyanın gündəmini zəbt edən və zəbt etməyə davam edən koronavirus haqqındadır. Digər adıyla COVID-19. Hal-hazırki statistikaya əsasən, yəni 28 mart tarixindəki statistikaya əsasən, Azərbaycanda 122 yoluxma halı qeyd alınmışdır və onlardan 3-ü ölümlə nəticələnib, 15-i isə sağaldılıb. Artıq ölkə daxilində də virusun yayıldığı məlum olduğu üçün bir həftə və ya bir ay sonra xəstəliyin ölkəmizdə hansı səviyyədə olacağı dəqiq deyil. Ümid edirəm bu videonu bəyənərsiniz və ən əsası bu video sizlər üçün faydalı olar. Çünki ölkəmizdə hələ də xəstəliyin ciddiyyətinin fərqində olmayanlar və qoyulan qadağalara əməl etməyən insanlar vardır. Odur ki, başladıq. İlk başlarda virus Çin Uhan əyalətində aşkarlansa da, yavaş-yavaş digər əyalətlərə doğru da yayılmağa başladı. COVID-19 dünyaya təxminən 3 ay əvvəl məlum olub. Martın 11-nə qədər bütün dünyada 121 mindən çox insanın virusa yoluxmasına baxmayaraq, virusun yayılması dünya səviyyəsində epidemiya adlanırdı. 11 mart tarixində isə Ümumdünya Səhiyyə Təşkilatının qəbul etdiyi qərara əsasən COVID-19 virusunun yayılması rəsmi olaraq pandemiya elan olundu. Both by the alarming levels of spread and severity and by the alarming levels of inaction, we have therefore made the assessment that COVID-19 can be characterized as a pandemic. Bilməyənlər üçün qısa bir məlumat verim ki, epidemiya ilə pandemiya fərqli anlayışlardır. Əgər ki, xəstəlik ölkə daxilində və yaxud ölkənin digər regionlarında kütləvi şəkildə yayılarsa, bu epidemiya adlanır. Qərbi Afrikada yayılan Ebola xəstəliyində buna misal göstərə bilərik. Əgər ki, epidemiya dünyanın bir neçə ölkəsində və yaxud da regionunda lokal olaraq yayılırsa, artıq yoluxma halı xaricdən gələnlərdə deyil, ölkə daxilində aşkarlanırsa, bu artıq pandemiya adlanır. Təəssüf olsun ki, bu deməkdir ki, virusun yayılması nəzarətdən çıxıb. 2009-cu ilin yazında yayılan donuz qripi xəstəliyini pandemiyaya misal göstərə bilərik. Koronavirusdan qorunmanın ən başlıca yollarından biri gigiyenik qaydalara əməl etməkdir. Gigiyena qaydalarına əməl etməyən ən başlıcası isə əllərimizi tez-tez yumaqdır. Bu gördüyünüz koronavirus daxil bir neçə virusun xarici formasıdır. İçindəki molekullar və yaxud da materiallar proteinlər və çöl hissəsindəki yağ təbəqəsi ilə qorunmaqdadır. Yəni molekulun çöl hissəsi yağ təbəqəsi ilə örtülmüşdür. Virus insanlarla təmas zamanı asanlıqla yayıla bilir. Amma sadəcə su ilə əlinizi yuduğunuz zaman bunun virusa qarşı heç bir effekti olmur. Çünki virusun kənarları yağ təbəqəsi ilə örtülü olduğundan su sadəcə təbəqənin kənarlarından keçir. Belə desə, su yağ təbəqəsini parçalayıb keçə bilmir. İndi isə gəlin bunu təcrübə vasitəsilə birlikdə yoxlayaq və görək ki, sabun yağ təbəqəsində necə təsir göstərir. İlk öncə yağı tökürük suyun içərisinə və İndi isə gördüyünüz kimi yağ ilə su bir-birinə qarışmadı. Yəni, su yağın qoruyucu təbəqəsini parçalayıb onun üzərinə keçə bilmədi. İndi isə gəlin biraz sabun əlavə edək və görək o zaman nə baş verir. İndi isə gördüyünüz kimi dostlar, yağ və su bir-birinə qarışdı. Səbəbi isə budur ki, sabunun hər iki ucunda olan molekullar müxtəlif vəzifələr yerinə yetirir. Bir ucu sabuna, digər ucu isə yağa təsir göstərir. Yəni, nə vaxt ki, su və yağ qarşına sabun əlavə edirik, o zaman sabun yağın qoruyucu təbəqəsini qıraraq su ilə yağın bir-birinə qarışmasına vasitəçilik edir. İndi isə gəlin bunu ultrabənövşə işıq altında müşahidə edək. Təsvir olsun ki, mən indiki situasiyada ultrabənövşə işıq tapmadığım üçün sizə başqa bir kanalın apardığı təcrübəni video üzərində izah edəcəm. Deməli, onlar koronavirusun yağ təbəqəsinin hərəkətlərinin rolunu oynayan bir zərərsiz maddə sifariş edirlər. Bu maddə isə viruslar kimi hərəkət edərək ultrabənövşə şüaları altında asanlıqla görsənir. Gördüyünüz kimi sadəcə əlinizi su ilə yusanız heç bir effekt göstərmir. 5 saniyə və 10 saniyə boyunca yusanız virusun azalmasına baxmayaraq digər bir hissə yenə də öz yerində qalmaqda davam edir. Amma əgər 20 saniyə boyunca yusanız, virus tamamilə məhv olacaqdır. Əlavə olaraq, həmçinin xüsusi əl dezinfeksiyacı koloniya, spirt və gellər də virusun yox olmasına yardımcı olur. Bu isə onların tərkibində olan spirt sayəsində virusun yağ təbəqəsini parçala bilməsi ilə baş verir. Bundan başqa, FDA-nin verdiyi məlumat əsasən, hər hansı xüsusi antibakterial başlıq altında satılan sabunları almağınıza ehtiyac yoxdur. Hər bir növ sabun quru və yaxud da duru olmağına asılı olmayaraq, hər biri 20 saniyə boyunca təmiz şəkildə əllərinizi yumağa yardımcı olur. Belə dostlar, ümid edirəm video sizlər üçün faydalı oldu. Əgər ki, ailənizi və digər sevdiklərinizi qorumaq istəyirsinizsə, o zaman evdə qalın.